Yenə mitinq, bloqerlər təslim olmuruq, yenə mübarizəyə davam. Yenə mitinq qərar verdik. Bəli, dəyərli vətənlər. May ayının 7-si saat 15:00, 28 May metrosunun qarşısı, Cəfər Cəbarlı heykəlinin yanı. Mitinq yerimiz buradır, saatımız yerimiz bəlli oldu, dəyərli vətənlər. Burdan səsliyirəm, hansı ki sosial problemə olanlar, ümumiyyətlə problemə olan insanlar İlham Əliyevin adını çəkməyə qorxursunuz, İlham Əliyevdən tələb eləməyə qorxursunuz. Bu mitinqimiz məmurlara qarşı olacaq. Hansı ki normal günlərdə çıxıb məmurlardan haqqınızı tələb eləməyə cəsarətiniz var. Çıxın. Kimin hansı məmurdan? Sosial Müdafiə Naziri Nənəsə Erməni Sayil Babayandan şahidə olan Hansa İcrabay rayonlarda icra bacıları. Gedin İcrabay icra orqanlarının qarşısında toplaşın. Bu mitinq sizlər üçündür, dəyərlən vətənlər. Sizin yaxşı yaşamağınız üçün. Və burda mən səslərlən polislərə, burda İlhamın Mehriban adı çəkilməyəcək. Burda sırf xalqa belə deyim də, ruh vermək üçün biz İlhamın adın demək. Burda əsas ə, məmurlar, məmurlardan haqqınızı tələb etmək üçün çıxacaq meydanadır, əzizlər vətənlər. Hər kəs paylaşsın, hər kəs xəbərdar olsun. May ayının 7:15:00, 28 may metrosunun qarşısında Cəfər Cəbalıyev kanalının önünə. Rayonlarda isə həmsəkimə icra hakimiyyətinin qabaqları, qabağında çıxırıq kimin nə problemləri var. Kimin pensiyasının kəsilə, 50 dərəcəsinin sosial müavinətinin kəsilə və ya digər ə, problemi olan insanlar. Sizlərə səsənlik. Çıxın meydana. Müdafiə nazirindən şikayət olanlar, dövlət sərhəd xidmətindən şikayət olanlar və digər Dövlət qurumlarına şikayət edən insanlar, çıxın meydana, haqqınızı tələb edin, qorxmayın. Yenə deyirəm, bu sadə və sadəcə məmurlar üçün çıxırıq və İlham Əliyevə siqnal verəcəyik orada. İlham Əlir, siqnal demirsənmi? Sənin təyin elədiyin məmur biz onun əlindən bezib çıxmışıq meydana və salam. Bu qədər sadə.